Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Mətanət Əsədova Zaula Günaydın verilişində etdiyi açıqlamalarla hər kəsi təəccübləndirib. Bir az xəbər verir ki, müğənni bir ildir səsi batdığı üçün yaşadığı çətin günlərdən danışıb. Mətanət səsi batdığı üçün özünü öldürməyə cəhd etdiyini də deyib elə bil ki, bir ildir yarımdır mən ölmüşəm. Evdə sözümü qələmlə yazıb deyirdim. Səsim ümumiyyətlə çıxmırdı. Çox pis xəstə yatdım. Neçə dəfə istədim özümü öldürüm. İnan ki, çıxdım neçənci mərtəbədən özümü atıb öldürüm. Dedim ki, ya səsim düzəlsin, ya ölüm. Mən istəmirəm desinlər ki, bu kiminsə xanımıdır, yoldaşıdır, ailəsidir. Mən ata evində o qədər görmüşəm ki, məni bu həyatda qarşıma çıxan heç bir kişi təəccübləndirə bilməz.